Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Zaur Kamal sosial şəbəkə hesabında etdiyi paylaşımla təəccübləndirib. Tutulaz xəbər verir ki, məşhur aparıcı əlində siqaretlə çəkilən fotosunu sosial media hesabında paylaşıb. Zaurun hesabına göz gəzdirəndə müxtəlif vaxtlarda eyni cür siqaretlə çəkilmiş daha bir neçə fotosuna rast gəlmək mümkündür. Qeyd edək ki, məşhur sima və göz önündə olan bir şəxs kimi onun bu cür pis vərdişləri təbliğ edən paylaşımlar etməsi cəmiyyət üçün nümunə ola bilməz. Çünki onun əlində, damağında siqaret olan görüntüsünü sosial şəbəkədə paylaşması tütün məmulatlarının reklamı, onun təbliği kimi qəbul edilə bilər.